Niyə Ramiz Zeynalov məni Allahdır? Nə səbəb Allahdır? Adam şəhid övladını Allahdarmı? Azərbaycanda ən çox şəhid vermiş bir nəslin nümayəndəsinin oğlunu Allahdarmı? Mən gözüm açandan atamın qəbrini ziyarət edə bilmirəm. Aif deyil. Ağdam rayonu Şotlandlı kənd sakini Dünya Maliyev Vasif Adiloğlu özünü yandırıb. O, maşınından prezidentin şəhid ailələrinə verdiyi bir dəfəlik 11 min manat müavinətin və özünün illərlə yığdığı 16 min manat pulun polislər tərəfindən götürüldüyünü bildirir. Məsələ ilə bağlı dəfələrlə müraciət etsə də, hələ də 27 min manat pulu ona qaytarılmır. Buna görə də o, son çarəni özünü yandırmaqda görür. Hər yana yaxınlaşmışam. Səbər rayon polis şöbəsinə, problemliyə, prezident aparatına, daxili işlər nazirliyinə, dedilər şər atırsan, belə heylə, Quran kitabı apardım. Dedilər, yaxşı, ayda nə qədər pul alırsan? Kartlardan nə qədər pul çıxardırıq? Hamısını çıxarışımı apardım, verdim, düzdüm, boşdum. Kim keçdi prokuraturaya? Prokuratura dedi ki, indi mən baxanmaram, buna baxacaq Bakı şəhər prokuroru. Da gördüm, yox, mənim pulumu vermirlər. Ramiz Zeynalov, səsimlə bir qışqırdım ki, hörmətli general, şaşşağı, şəhidin övladın, qardaş mənim. Bakıda. Bəli, bizə qəsəbədən ev verdilər. Tərtər rayonun Yeni Şıxar qəsəbəsi, 1011 mənzil 20. Malı yığdım, apardım orada kəndə, qələndər kişinin nəvələri var, onların dükanlarına, Şəhriyarın dükanına, neçə dənə dükana dağıtdım, hissə-hissə yığırdım. Yulus, mənim burada adıma mətbəx mebelləri sixi var, dükanlar var. Deməli, heylə pulları əl qavarımla, bir də elə bil anam şəhid ailəsində kartları qoyub kredit götürmüşük ki, əlimizdə çox pul olsun. O pulun dolmağının məqsədi Məştağadan özümü ev almaq istəyirdim. Nə inədim? Yəni, mən pulumu ala bilmədim. Mən pulumu ala bilmədim və getdim Ramiz Zeynalovun qarşısında səsimlə bir qışqırdım, çağırdım. Düşdü aşağı, benzini tökdüm, özümü odladım, göz qarşısındadır, görürsünüz. Özü də mənə söz verdi ki, bəs 3 günə sənin pulunu mən alıb verəcəm. Şəhər qaylarının 459 nömrəli patrol maşınının yiyəsi, deməli, reçet tapdıq deyilər qaylar arasında. Bir də, deməli, sənam var, avtoritet sənam. Onlar məni güc tətbiq eləyərdik, dedim, şəhid oluyam, milli qəhrəman oğluyam, şəhid ailəsiyyəm, heç bir köməkliyə eləmədilər. Orada sporlaşdıq, mən də onlara qayıtdım ki, mənim dədəm qəbirini erməni təftələyir. Məni bu ölüm cəhdinə gətirən taftıqdır. Taftıqdır, sənandı, bir də qorqud var orada. Özünüz mənim vəziyyətimi görürsünüz. Mən bura gələndə bir dənə prokuror gəldi, bir dənə də ekspert gəldi, onunla da söhbət bağlandı, getdi, heç kim gəlmədi. Nə sayan var, nə bir şey eləyən var, deyil, kimdir yetimi sayan. Öz də mənə deyir ki, atanın ağlı vardı, ölməyidi, özüm qoruyaydı. Ölməyidi, deyir, vətən yolsa ona kim deyir, yalvarırdı ki, şəhid olaydı. Şəhid övladı onun işini dəfələrlə yubatdıqlarını, müxtəlif polis bölmələrinə yönləndirdiklərini bildirir. Əlavə edir ki, sonda 4 yol polisi əməkdaşının onu Bakı şəhər baş polis idarəsinə apardıqlarını, təhqir etdiklərini və ləyaqətini alçaltdıqlarını qeyd edir. Şəhid övladıyam, mən yalvardım ki, mən 3 ay mənim işim keçmədi prokuraturaya. O, oradan o bölməyə, buradan bu bölməyə, 37-ci bölmənin müstəntiqi var, tədqiqatçısı Kamran müəllim. Allah balasını sağlasın. Kamran müəllim dedi ki, vasib, onlardan ancaq gərək zor tətbiq edib o pulu alasın. Başqa cür mümkünü yoxdur. Hə, o keçmədi də, indi neçə bölmələr gəzdim. 17-ci bölmə, 18-ci bölmə, 37-ci bölmə. Sonra mən apardılar bura, deyilə, 4 qay düşdü üstümə. 4 dənə də müstəntiq çaydan içib laq qırtırdan vurub ki, mən erməni, Paşinyanın yanından gəlmişəm də mən. Pis-pis söhüşlər, təhqiramiz sözlər, alçaldıcı sözlər. Mən də ucu insaniyyətliyim alçaldı deyə qarşıma söz qoydum ki, iki yetim balam və görsən şəhid arvadı, anamdır. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə səslənib. O, bu məsələnin həll olunmasını xahiş edib. Tələbim ölkəmizin rəhbəri Cənab Ali Başkomandan İlham Əliyevdəndir. Xahiş edirəm, mənim səsimi eşitsin və mənim pulumu o quldurlardan, banditlərdən alsın, versin. Çünki özüm nə gündəyəm və balalarım da arzımdan qırılır.